Xalq artisti Canəli Əkbərov bugün vəfat edib. Qala TV xəbər verir ki, bu barədə Qafqaz İnfo-ya onun yaxınları məlumat verib. Qeyd edək ki, xanəndə 2 gün əvvəl beyin insultu keçirmişdi. Bir neçə gün öncə yenidən vəziyyəti pisləşmişdi. Canəli Əkbərov 1940-cı ildə Lənkəran rayonunun Tükəvilə kəndində anadan olub. Musiqi təhsilini Bakıda Azərbaycan Dövlət Musiqi Məktəbində alıb. Müəllimləri Seyid Şuşinski və Xan Şuşinskidən muğam ifaçılığının qaydaqanunlarını mənimsəyir və öz ifaçılıq qabiliyyətini təkmilləşdirir. 1965-ci ildən Canəli Əkbərov Azərbaycan Dövlət Filarmoniyasının solisti, 1976-cı ildən bugünə kimi Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti olub. 1989-cu ildə Azərbaycan Respublikasının əməkdar artisti, 1992-ci ildə xalq artisti fəxri adlarına layiq görülüb. 2002-ci ildə şöhrət ordeni ilə təltif edilib. Allah rəhmət eləsin.